Salam əziz tələbələr. Bugün mən sizə pronouns, əvəzlik mövzusunun suallarını izah edəcəm bir-bir. İlk olaraq mövzumuz personal pronouns, possessive pronouns, reflexive pronouns və demonstrative pronouns. Yəni şəxsi əvəzlikləri, yəli əvəzlikləri, qayıdış əvəzlikləri və işarə əvəzlikləridir. Birinci sualımızda deyir ki, don't interrupt speech. Əvəzlik mövzusunda ən çox diqqət edilməsi lazım olan hissə bu isimdir. Boşluqdan sonra deməli isim gəlirsə, mütləq biz yəri əvəzlik götürəcəyik və bu asılı yəri əvəzlik olmalıdır. Sonunda s olan əvəzliklər müstəqildir. Yəni bu s olanlardan sonra heç vaxt isim gəlməz. Ona görə də hers-dən, ours-dan sonra speech gəlməz, amma his speech, my speech və her speech ola bilər. Yəni cavabımız 1, 2, 3-dür. I can't find my trousers, where are? Kitablarımıza baxırıq. Əgər bizə əvəzlik mövzusuna diqqət eləyin. Əgər bizə iki cümlə veriblərsə, bu birinci cümlədəki isim bizə lazımdır deyə veriblər. Trousers cəm olduğu üçün biz cəm isimləri götürməliyik. İkinci səhvdə cəm olan götürməliyik. It təkdədir, our-dan, deyirdən və your-dan sonra həmişə isim gəlməlidir. Buna görə isim olmadığı üçün onları çıxırıq. Qalır they. Where are they? Mən öz şalvarımı tapa bilmirəm. Onlar hardadır? Niyə onlar deyil? Çünki trousers həmişə cəm olduğu üçün onların əvəz edində də həmişə they ilə əvəz edirik. Üçüncü sualımızda this letter is for Bill. Can you give it to? Burada isim yoxdur, amma nə var? To var. Sözünü. Sözündən sonra obyekt əvəzləri gəlirdi. Sözünü və feildən sonra obyekt əvəzi. Yəni me, you, him, her, it, us, you, them. Him var, he, she mübtədə vəzifəsində iştirak edir və cümlənin əvvəlində olur. Our-dan sonra isim gəlir və him və them qalır. Bizə birinci cümlə vermişlərsə biz bunu istifadə edəcəyik. Burada nədir? Bill. Deyir ki, bu məktub Bill üçündür. Sən onu, yəni nəyi məktubu ona verə bilərsənmi? Kimə? Billə. Yəni kişi cinsində olan him olmalıdır. Olacaq A variantı. Burada cəm isim olmadığı üçün them götürə bilirik. Dördüncü sualda are these scissors? Cavablara baxırıq. Hamısı yəli əvəzlərdir. My, our, your, their. Bunlar hamısı isimlə işlənir, amma yours isimdən işlənmir. Yəni axırında s olanlar sonunda. O zaman isimdən işləmədiyi üçün yours. Deyir, bu qayçılar, bu qayçı daha doğrusu sənindirmi, səninkidirmi? İsimsiz işlənməlidir. Beşinci sualda eyni qayda ilə gedirik. İsim olmadığı üçün your, our, their və my hamısı isimlə işlənir, amma yours isimsiz işlənir. Harada s varsa, sonunda s olanlar isimsizdir. Altıncı sualda friend isimdir. Deməli, sonunda s olanları çıxmalıyıq. Hers, ours, theirs çıxırıq. Mine də bunlardan deməli, my deməli asılıdır, mine isə müstəqildir. O zaman my götürürük, olur götürürük his. He was glad to see his friend at the party. O öz dostunu partidə gördüyü üçün şad idi. He, his, yəni odusa, onun dostu da his friend olmalıdır. 7-ci sualda this exercise is very easy, do it. Cavablardan görürük ki, bu qayıdış əvəzlərdir. Qayıdış əvəzində bir qaydamız var. Cümlə feillə başlayırsa, bu əmr cümləsidir və əmr cümləsinin qayıdış əvəzi yourself ya da yourselves olmalıdır. Yəni et, bunu et, kim etsin? Sən et ya da siz edin. Yəni bu feillə başlayırsa ya da xitabla başlayırsa, bu əmr edir və həmişə yourself ya da yourselves qoymaq lazımdır. Çünki themselves, himself, herself, myself. Bunların qarşısında birinci burada bir şəxs olmalıdır. Yoxdur, amma feil olduğu üçün bunu əmr cümləsi kimi götürüb buna yourself-lə əvəz edirik. 8-ci sualda the children painted the fence. Burada children, uşaqlar cəmdə olduğu üçün bunun qayıdış əvəzi olacaq themselves. Qayıdış əvəzləri cümlədəki mübtədədən çox asılıdır və yaxud da ki, cümlədəki isimlərin əvəzindən çox asılıdır. 9-cu sualda he is wearing jeans. Do you like? Yes, I do. Look nice. İndi burada birinci səhvdə baxır ki, birinci bizə verib cins veribsə, cins cəmdə olduğu üçün do you like tək yox cəmlər götürəcəm. Yəni it olmaz, do you like it olmaz. Çünki cins cəmdədir, them olacaq. B, C və D. Y variantı niyə olmur? Çünki like feildir. Feildən sonra gələn obyekt əvəzi olmalıdır. Bu da them olmalıdır. They olmaz. They çünki adlı haldadır və cümlənin əvvəlində olur. D, C, D arasında qalırıq. Deyir ki, bəli. Onları xoşlayırsanmı? Deyir, bəli. Look nice. Gözəl görünür. Nə? Şalvar. Cinsdən söhbət gedir. O zaman it
təkin əvəzinə işlənməlidir. Burada cins cəmdir. It's-dən sonra isim gələcək və burada tək bir şey yoxdur. Qalır they. They look nice. Onlar demək yaxşı görünür, yəni şalvar. Sonra have a pet is a rabbit. Xəbərə baxırıq burada. Have, burada da is. Deməli, have-dirsə bu zaman biz he, she, it-i çıxmalıyıq. Niyə? Çünki he, she, it-dən sonra xəbər təkdə gələr və has olmalıdır. Buna görə onları çıxırıq. I have a pet, we have və yaxud da yenə I have ola bilər. İkinci tərəfdə də it, they və them var. Yenə buranın isminə baxırıq. Pet, ev heyvanı, sevimli ev heyvanı təkdədir. Təkdə olduğu üçün they çıxırıq. Cümlənin əvvəlində onsuz da bu işlənmir. Həm də cəmdir. Qalır it. It is a rabbit. I have a pet, it's a rabbit. Sonra növbəti sualımız 11-ci sualda. David invited classmates to birthday party. Diqqət edirik, iki tərəfdə də isim var. Classmate də isimdir, birthday party də isimdir. İkisi də isim olduğu üçün cavablara baxırıq. Müstəqilləri çıxırıq. Yours getdi, theirs getdi, theirs getdi. Qaldı B, D və Y arasında. Y də çıxdıq, B ilə D arasında qaldıq. Və burada he adlı halda olan bir əvəzlikdir və bundan sonra isim gəlməz. Amma his-dən sonra isim gəlir. His classmates to his party. Yəni ki, David öz sinirdaşlarını öz deməli, ad günü partisinə, qonaqlığına çağırır. Sonra 12-ci sualda this is book can I give to you? Book isimdir. Mən nə götürəcəm? İyəli əvəzi və asılı. İyəli əvəzi deyil. Mine və theirs'dən sonra isim gəlməz. My və yaxud da his ola bilər. İkinci tərəfdə isə burada isim yoxdur və bu tərəfdə give var, feil var. Feildən sonra gələn hal obyekt əvəzi olmalıdır, yəni it. I can give it to you. Their burada olmaz, çünki their'dən sonra isim gəlməlidir. 13-cü sualda why can't you do it? Burada baxırıq şəxsimiz nədir? You. You olduğu üçün qayıdış əvəzimiz yourself ya da yourselves olmalıdır. Əgər onsuz da bizdən 2 dənə qayıdış əvəzi istəyirsə, diqqətli olun bu suala. Əgər bizdən 2 dənə qayıdış əvəzi istəyirsə, ya yourself ilə yourselves olan cavablara diqqət etmək lazımdır, ya da himself və herself. Yəni, you həm sən, həm siz deməkdir deyə, ona görə bilmirsən, ikisi də ola bilər və yaxud da deyir ki, məsələn, do you know my friend deyirsə, my friend, məsələn, mənim dostum və yaxud da mənim müəllimim, hansı müəllimdir, dostu, bunlar bilmirsən, kişidir yoxsa qadın, onlarda himself və yaxud da herself olacaq. Və bu tipli cümlələrdə yalnız ikisini seçəndə bu şəkildə seçə bilərsən. Yəni, himself və yourself seçə bilmərsən. Yəni, qayıdış əvəzində ya yourself, yourselfdir, ya da himself, ya da herselfdir. İkisini istəyirsə əgər. Və 14-cü sualda try faildir. Faillə başlayanda demişdik ki, nə olacaq? Yourself və yourselves. Faillə başlayırsa bu cümlə əmr cümləsidir. Çalış öz əşyalarını özün yığ paketlə ya da siz özünüz paketləyin. Introduce, burada yenə faildir. Introduce, özünüzü təqdim edin. Yəni siz təqdim edin. Siz ya da sən özün təqdim edin. Yəni yourself, yourselves. Took, he took, they took, hamısı onlar, bütün hamısı şəxs əvəzlikləridir. Hamısı ilə işlənər. Took. Deməli, books var ikinci tərəfdə. Hers'dən sonra isim gəlməz. This books olmaz, çünki this təklərlə işlənir. Her books ola bilər. Thatdən sonra tək işlənir, bu da səhvdir. Ours'dan sonra isim gəlməz, s var. Qalar, she took her books and sat down at the desk. O öz kitablarını götürdü və partaya əyləşdi. Demək, 17-ci sualda both, yenə cavablara baxırıq, birinci səhvə bütün ola bilər, şəxs əvəzlərdir. İkinci səhvindən tapa bilərik, sizdə. İsim olduğu üçün ours, hers, theirs və mine sözünü çıxırıq, çünki bunlar isimdən işlənmir. Qalır C variantı. Burada da birinci səhvdə got a new doll for birthday. İkinci səhvində də tapa bilərik. Birinci səhvdə də çıxa biləcəklərimiz var. Sadəcə ikinci səhvə baxsaq birthday-yə görə S-ləri çıxırıq, hers'lər çıxır və burada day-dən sonra isim gəlmir, qalır Y variantı. Və yaxud da zaten got fail olduğu üçün my-dən sonra isim fail gəlməz, his-dən sonra fail gəlməz, onları da avtomatik çıxmış oldu. Qalır I got a new doll for her birthday. Mən onun ad gününə yeni kukla aldım. Always listen attentively to teacher at the lesson. Ən asan yolla gedək, teacher'a baxaq. Demək, ours, hers gedər. Çünki bunların sonra isim gəlmir.
They şəxs əvəzidir. Bunlar cümlənin əvvəlində işlənər və isimlə işlənməz. I always listen attentively to my teacher at the lesson. Mən öz müəllimi dərsdə diqqətlə dinləyirəm. Və 20-ci sual. School tək isimdir. Cavablardan baxaraq, these-dən sonra cəm gələr. Ours və mine-dən sonra ümumiyyətlə isim gəlməz. Qalar A və Y. İkinci sətirdədə one sözünə baxırıq. One tək olduğu üçün these yox, olacaq that. This school is old, but that one is quite new. Bu məktəb köhnədir, yəni qədimdir. Amma digəri deyir, olduqca yenidir. 21-ci sualda exercises are difficult, but ones are very easy. Exercise cəm olduğu üçün, burada da ones cəm olduğu üçün, bu arada one və ones əvəzlikdir və özündən qabaqçı gələn ismi təkrarlamamaq üçün biz bu əvəzdən istifadə edirik. Burada exercise verdiyi üçün, burada təkrarlamaq üçün ones verir. Və təklər götürəcəyik. This ilə that bunlar təklədir, that burada təklədir. C variantında this təklədir, E variantında. C-də isə mine-dən sonra isim gəlmir, qalır. These exercise difficult, but those ones are very easy. Bu tapşırıqlar çətindir, amma digərləri, onlar isə, bunlar çətindir, onlar çox asandır. Və altına xətt çəkilmiş sözlərdə biz əvəzi tapacağıq. Burada nəyə diqqət etməliyik? Mother gave soup to little John. Burada gave feilindən sonra soup gəlib. Yəni feildən sonra gəldiyi üçün bu obyekt əvəzi olmalıdır. Və cansız olduğu üçün bunun əvəzliyi it olmalıdır. Him insana kişi cinsinə aiddir, amma them də cəm isimə aiddir. Bu da soup təkdə olduğu üçün itləri götürürəm. To little Tom, balaca Toma deyəndə bu da kişi cinsində olduğu üçün tək olduğu üçün him götürək. Çünki them olsaydı burada cəm isim olmalıydı. Ona görə olacaq A variantı. 23-də my father buys bread every day. My father, mənim atam. Kim o? Deməli, kişi cinsində olmalıdır. He. Yəni, they, onlar olmaz. It cansızlardır. They cəmdədir. Qalar he, A və C variantı. Buys bread. Bread də tək isim olduğu üçün və them olmaz. It olar. He buys it every day mənasında yerinə qoyanda eləmək. Bob gives 23-cü sualda his ball to the children. Bob kişi cinsindədir. Kişi cinsində olduğu üçün it və deylər çıxırıq, hilər qalır. To the children, them, they. Cəm olduğu üçün them ya da they götürəcəyik. Amma baxırıq burada to var. To sözümdür. Sözümdən sonra gələn hal obyekt hal olmalıdır. Yəni ümumiyyətlə they cümlənin əvvəlində işlənir. Them isə cümlənin sonunda işlənir. Belə yadda saxlaya bilərsiniz. Və them feildən sonra gəlir. They'dən sonra isə elə feil gəlir ya da başqa bir şey. Demdən əvvəl həm feil, həm də sözünü gələ bilir. Everybody admire for talent. İkinci tərəfdə talent sözü istedad, bacarıq, talent deməkdir və isim olduğu üçün himdən sonra isim gəlməz, hersdən sonra isim gəlməz, hizdən sonra isim gəlir. Birinci səhvə baxıram. Burada birinci səhvdə isim yoxdur, fordur. Ona görə admire sözünə baxıram. Bu feil olduğu üçün admire'dən sonra his yox, him gəlməlidir. Çünki admire'dən sonra bax, me, you, him, her, it, us, you, them. Amma his isə isimdən işlənir və yaxud da isimsiz, yəni yəli əvəzidir. Feildən sonra gələn obyekt əvəzi himdir. Do have a department store near house. Burada house-a baxıb işimizi asanlaşdırırıq. Ours-u çıxırıq, their'si çıxırıq. Demdən sonra isim gəlmir, you'dan sonra isim gəlmir. Qalar bu. Do you have a department store near your house? Sizin evinizin yanında deyil, alış-veriş mərkəzi varmı? Sonra 27-ci sual. Take the book to Miss Smith. Kitabı Miss Smith'ə apar. Deməli, book cansız olduğu üçün və feildən sonra gəldiyi üçün itlər götürə bilərəm. Itdən sonra isim gəlməlidir. She və olmaz çünki bu cümlə ortasında və şəxsə aid deyil. Bu book cansızdır və tək olduğu üçün dem götürməliyik. To Miss Smith deyəndə artıq Miss Smith to-dan sonra gəldiyi üçün obyekt əvəzi olmalıdır. Yəni to she olmaz, to her olar. Take it to her. 28-ci sualda put books, yenə books-a baxırıq. Mine o isimlə işlənmir, hers isimlə işlənmir, them isimlə işlənmir. Qalır B və D variantı arasında. Və baxırıq. Him put him olmaz, çünki him obyekt əvəzidir və cümlədə feildən sonra gəlir. Cümlənin mübtədası kimi işlənə bilməz. Bu olacaqdı him. He olsaydı əgər he götürə bilərdik.
Necə səhv olur? We put our bags into the bag and go home. Biz çantalarımızı, kitablarımızı çantaya yığdıq və evə getdik. Hen isim olduğu üçün theirs, hers çıxılır, avtomatik. Asdan sonra isim gəlmir, çıxılır, qalır B və Y. Yəni cümlənin əvvəlində him olmaz, I olar. I, bir də my. I took my pen. Sonra 30-cu sualda road is dangerous, but road is not. Bu həftədə road var, təkiddir və isimdir. O zaman cəmləri çıxmalıyıq. These və those olanlar çıxmaq lazımdır cavablardan. Çünki onlar cəmlik bildirir. Özünü sonra cəm isim, cəm xəbər gəlir və qalın sonunda bir variant. 31-ci sualda looks sad in photograph. Fotoqraf isimdir və tək isimdir. Those və these olan cavabları çıxmalıyıq. Onlardan sonra cəm gəlməlidir. A və B variantının arasında qalırıq. Looks sad. Looks feildir və təkdədir. Görünür. Qəmgin görünür. Tək olduğu üçün feillər S qəbul edibsə, bunun deməli mübtədası tək olmalıdır. Yəni you mübtədası tək olmur, look olmalıdır. Qalır she looks. She looks sad in this photograph. Sonra 32-ci sualda looks beautiful in dress. Dress tək olduğu üçün A və B variantı olar. Digər variantlara da baxaq. Deməli, digər variantlarda cəm olduğu üçün ikinci səhvlər zaten avtomatik çıxmış oluruq. Deməli, çünki bunlar dress tək olduğu üçün these və those-lar ola bilməz. Heç biri ola bilməz. Onsuz da iki cavab arasında qalmışıq. Və looks yenə burada tək olduğu üçün looks, you looks olmaz. You look olar. Necə she looks olar. She looks beautiful in this dress. Sonra 33-cü sualda Tom is showing new shoes. Aha, burada iki dənə boşluq var və burada diqqət etməliyik nəyə? Deməli, new shoes isim olduğu üçün buradan baxa bilərik. Hers'dən, theirs'dən sonra isim gəlmir deyim, onları çıxaram. A, C və D arasında qalaraq. Showing feildir. Feildən sonra gələn əvəzlik obyekt əvəzlik olacaq. Yəni me, you, him, her, it, us, you, them. My-dan sonra isim gəlir. His yəli əvəzlidir. İsimli də isimsiz də işlənir, amma əsas feildən sonra gəlirsə his yox, him olsaydı daha düz olardı. Ona görə ən düz variantımız Tom is showing me his new shoes. O mənə öz yeni ayaqqabılarını göstərir. 34-də is your school bus? Is varsa təklər götürürük. Those, these cəmdədir. İkinci səhvdə də bus varsa tək olduğu üçün those və these çıxır. Qalır that. This is your school bus and that bus over there is ours. Bu sizin məktəb avtobusunuzdur. Oradakı avtobus isə bizimdir. Bizimkidir. Bill and Tom are at school now. Are pupils. Are deyirsə, deməli, are cəmlik bildirir və törəmə əvəzlikləri everybody, everyone, nobody, no one, someone, something, somebody. Bu əvəzliklərin hamısının ortaq bir qaydası var ki, bunlardan sonra həmişə xəbər tək olmalı. Yəni, no everybody is, nobody is. Bunların hamısı izlə, yəni xəbər təkdə gəlməli. Və they ilə they arasında qalanda da they'dən sonra isim gəlir, qalır they are pupils olacaq. 36-cı sualda we don't like to speak much about we vardısa bunun qayıdış əvəzi olacaq. Ourselves. 37-ci sualda are these keys? Keys açardır. Açar isim olduğu üçün mine keys olmaz, theirs olmaz, hers olmaz. Solunlar çıxdıq. Qaldı 2 və 5. His keys və your keys olacaq C variantı. Tell about plans. Plans isim olduğu üçün Yours-dan sonra, hers-dən sonra isim gəlməz. She adlı halda olmalıdır. Bundan sonra isim gəlmir. Us isimlə işlənmir. Qalır tell us about your plans. Olacaq Y variantı. 39-cu sualda gloves isimdir. Deməli, yours olmaz. Yourslar çıxırıq, amma onlar theirs, their, my və his ola bilər. İkinci tərəfdə isə isim yoxdur. İsim yoxdursa their götürənməli, çünki theirdən sonra isim gəlməlidir. Our da həmçinin isimlə işlənir, amma yours isimsiz işlənir. These are my gloves and where are yours? Bunlar mənim əldəclərimdir. Bəs səninkilər hardadır?
Sonra 40-cı sualda he brought drawings. Drawings şəkil, rəsmdir və rəsm isim olduğu üçün theys'lər, hers'lər getdi. His qalacaq. İkinci səhvdə də isim yoxdur deyə my'dan sonra, ardından sonra isim gəlməlidir. Ona görə də qalır B variantı. Yours. O öz rəsmlərini gətirdi və səninkilər hardadır? Computer isn't. Computer tək isimdir. Those və these-lə çıxırıq. That, this və that bunlar qalır. İkinci səhvdə də isimsiz olanı götürməliyik. Her-dən sonra isim gəlir, are-dan sonra isim gəlir, amma yours-dan sonra isim gəlmir. Müstəqilə götürürük. This computer isn't yours. Yəni bu kompüter səninki deyil. 42-ci sual oxşar sualdır. Books cəm olduğu üçün this-ləri çıxıram, that-ləri çıxıram, qalır these və those. İkinci səhvdə my-dan sonra isim gəlməlidir, qalır mine. These books aren't mine. Yəni C variantı. 43-cü sualda Mary, do you let us play with toys? Toys burada isimdir. İsimlərə baxırım. İsimsizlər çıxıram. Yours, theirs, hers, ours hamısını çıxırıq. Qalır bir dənə your toys. Your. İsimdən işlənir. Burada work var, isimdir. Yenə axırında s olanlar çıxanda cavab avtomatik çıxır. Yəni his work. 45-ci sualda can you give your address? I want to come to place. Place-ə görə seçirəm. Hers'lər, ours'lar getdi. Yours'lar, theirs'lər getdi. Qaldı elə Y variantı. Can you give me your address? Adresi mənə verə bilərsənmi? Mən sənin yerinə gəlmək istəyirəm. Sənin yerin, your place. Bu da yenə can you help? I need help. Help sözünə görə mən köməyə ehtiyacım var. Kimin köməyinə? Hers'lər, theirs'lər gedər, qalar your. Mənə kömək edə bilərsənmi? Sənin köməyinə ehtiyacım var. I need your help. We'll have a vegetable soup for dinner. Yəni dinner sözündən tapa bilərikmi? Bəli, theirs, ours, yours və hers gedir. Qalır will he have vegetable soup for dinner. Düşünə bilərsiniz ki, burada he var, niyə have olur? He has olmalı deyilmi? Amma burada will var, köməkçi fe'limiz var. Bu will olan yerdə həmişə fe'l birinci formada olmalıdır. Bütün şəxslərdə də fərq yoxdur. Will you have, will he have fərq yoxdur. Will varsa fe'l birinci formada olur. Yəni S qəbul etmir. Ona görə. Burada da will invite friends isimdir. İsim ours'dan, yours'dan, theirs'dən, hers'dən çıxırsan, hamısı isimsiz işlənir, qalır A variantı. He və his. What a nice toy. John has made it. Aha, John var burada. Deməli, John olduğu üçün biz qayıdış əvəzliyi var cavablarda da. Kişi cinsində olduğu üçün himself olmalıdır. John has made it himself. Yəni, necə olacaqdır? John bunu özü edib. John'un özü edib. What nice flowers. Jane has grown them. Söhbət Jane'dən gedir. Qadın cinsi. Qadın cinsi olduğu üçün herself olmalıdır. Herself, Jane. Jane onları özü demək yetişdirib. Asks if the project, project isimdir, təşkil olan isimdir. These və dozu çıxıram. Dozu çıxıram, qalar B və Y arasında qalaraq. Xəbərimizə baxırıq, asks tək olduğu üçün, we olmaz. She olar. She asks olar. We-dən sonra ask gələr. Bunlar B variantı. Ask to help Mary please. She needs help. Burada da help sözünə görə ours, mine, hers gedər, qalar. Ask him to help Mary please. She needs his help. Deməli, burada da eyni qayda help sözü çox düşür. Deməli, theirs'lər, hers'lər, mine'lər getdi, qaldı bir dənə A variantı. 53-cü sualda we have bought a flat too, but is more comfortable than. Burada isim yoxdur, burada isim yoxdur. Biz isimsizlər götürməliyik. My isimlə işlənir. His həm isimli, həm isimsiz işlənə bilər. It cansızdır və yourdur. Bunlar isimsiz işlənməz. Your, our isimsiz işlənməz. Digər cavablara baxaq. İsimsiz. Deməli, deyir və my da isimsiz işlənməz. Burada isim yox olsa, deməli, yours və ours olur. İşte isimsizdir. 55-ci sualda we wrote a dictation to, but was easier than. Burada da was feil gəlib, burada boş nöqtədə heç nə yoxdur isim. O zaman isimlə işlənənləri çıxmalıyıq. İsimlə işlənənlər çıxanda qalır yours və ours.
Yours was easier than ours. Yəni sizin biz də inşa yazdıq, imla yazdıq. Amma sizinki bizimkindən daha asan idi. 56-cı sualda he looked for her gloves. Her gloves-da her sözünə baxmırıq, gloves sözünə baxırıq. Onun əlcəkləri nələr? Onlar. Deməli cəmlər götürəcəm. Cəm olanlar itlər, içlər gedir, qalır B və C arasında. Burada everywhere isim deyil, deyirdi sözünü qoyasan. Burada her gloves for'dan sonra gəldiyi üçün for her gloves axtarır. For sözünüdür və sözündən sonra them gələr. For them. Onları axtarır. Hər yerdə onları axtarır. Them onları demək. She put her books eyni qaydada books sözünə baxırıq və cəm olduğu üçün her, it gedir, him gedir və deyirdən sonra isim gəlməlidir, qalır them. Putdan sonra da gəldiyi üçün she put them. Onları qoydu şkafa, onları. Burada 58-də foto sözünə baxırıq və hers'dən theirs'dən, yours'dan sonra isim gəlməz, my və his olur. Yəni Y variantı. 59-da phone number isimdir. Yours, hers çıxırıq, qalır C və D arasında. İkinci tərəfdə baxırıq, yourdan sonra isim gəlməlidir. Burada isim yoxdur, qalır mine. I gave me his number. He gave me his number and I gave him mine. O mənə öz nömrəsini verdi və mən də özümünkünü verdim. Mən də ona özümünkünü verdim. 60-da thousand isim olduğu üçün mine, ours çıxıram. Çünki isimsiz işlənir. My, her qalır. Yəni 1 və 4. My cousin, her cousin. Nephew da həmçinin isim olduğu üçün mine və ours. Our və my'dan sonra isim gəlir. Ona görə 1, 4. In the evenings, got together with new friends. New friends isimdir. İsim olduğu üçün hers, theirs gedir, ours gedir, mine gedir. Çünki bunlar isimsiz işlənir, qalır we və our. 63-cü sualda at the party had a good time together with new friends. Yenə friends sözü var. Ours, theirs, hers, mine gedir, qalır C variantı. We və our. Was doing lessons. Lessons isim olduğu üçün hers'lər gedər, qalar bunlar. Was tək olduğu üçün we-dən sonra, you-dan sonra were gələr, amma I-dan sonra was gəlir. I was doing my lessons. Mən tapşırmamı edirdim. Bu videonun davamını, daha doğrusu sualların davamını növbəti videomda baxacağıq. Çox sağ olun. Hələlik.